Şuşa şəhərinin Azərbaycanın ümumi enerji sisteminə qoşulması, şəhərin etibarlı, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təchiz edilməsi üçün Azərenerji Şuşada 110-35-10 kilovoltluq yeni yarımstansiya tikir. Şuşa şəhərinin girişində müasir avadanlıqlarla təchiz edilərək tikilən yeni yarımstansiya məsafədən idarə olunan SCADA dispetçer idarə etmə sisteminə qoşulacaq. Burada 110 kilovoltluq açıq, 35 və 10 kilovoltluq qapalı paylayıcı qurğular yaradılır. Şuşanın milli ornamentləri qorunmaqla müasir üslubda inşa ediləcək yarımstansiyanın idarə etmə binasında bütün parametrlər nəzərə alınıb. Havanın dumanlı, qarlı və şaxtalı olmasına baxmayaraq işlər sürətlə davam etdirilir. Qeyd edək ki, işğaldan azad olunan ərazilərin böyük hissəsinin, o cümlədən Şuşa yarımstansiyasının Azərbaycanın ümumenerji sisteminə qoşulması üçün Füzulidəki Şükürbəli yarımstansiyası genişlendirilerek tam yeniden qurulur və yarımstansiyaya imişlidən 110 kilovoltluq 51 kilometr məsafədə yeni xətt gətirilir. Ən əsası isə Füzulidən Şuşaya 75 kilometr məsafədə 110 kilovoltluq 2 dövrəli Şuşa 1, Şuşa 2 hava elektrik xəttləri çəkilir. Artıq hava elektrik verilişi xəttində 70% işlər görülüb. Yaxın müddətdə işlər yekunlaşdırılacaq. Füzulinin Şükürbəyli, Xocavəndin Böyük Dağlar, Şuşanın Daşaltı kəndindən keçən yüksək gərginlikli hava xətti ən çətin dağlıq, meşəlik relyefdə, qarlı, dumanlı, yağışlı hava şəraitində növbəli iş prinsipi ilə həyata keçirilir. Onu da qeyd edək ki, yaxın vaxtlarda işğaldan azad edilmiş Füzuli, Cəbrayıl, Qubadlı və Zəngilan rayonlarında da 110 kilovoltluq yeni yarımstansiyaların inşasına başlanılacaq.